Allahverən müəllim uzun illərdir radio dinləyicisidir. Həyatını radiosuz təsəvvür belə etmir. İstər evdə, istərsə də işdə, nə vaxt baxsan bu qulaq yoldaşı Allahverən müəllimin yanındadır. Hər saatin tamamında xəbərlərə qulaq asmaq üçün əlində nə işi olsa bir kənara qoyar. Yorğunluğu poetik, musiqili verilişləri dinləməklə çıxar. Radio bizim yol yoldaşımız, duyğulu zamanlarımızda könül sirdaşımızdır. Rus alimi Popov tərəfindən kəşf edilən radio elə o vaxtdan da sehirli bir aləm kimi həyatımıza gəldi və hər kəsin marağını özünə çəkməyi bacardı. Televiziyanın olmadığı dövrdə radio insanların dostuna çevrildi. Zaman keçdikcə televiziya, daha sonra isə kompüterlərin meydana gəlməsi ilə radio pərəstişkarları nisbətən azaldı. Amma buna baxmayaraq, radioya sadiq qalanlar da az olmadı. Radioya maraq mənə uşaqlıqdan olubdur. Belə ki, bizim kəndə radio çəkiləndə, əvvəlcə kənd meydanında, dirəyin başında radio qoyulmuşdu. Bütün kənd cəmaatı gəlib orada radioya qulaq asırlar. Hətta bütün verilişlər, maraqlı verilişləri kənd cəmaatı, aqsaqqallar, uşaqlar yığışıb orada qulaq asırlar. Azərbaycanda radio 1926-cı il noyabrın 6-sından fəaliyyətə başladı və Danışır Bakı sözləri ilə dil açan radiomuzun sədası qısa vaxt ərzində ölkəmizin hər yerinə yayıldı. Bu məmmalı əşya kimini qorxudur, kimini heyran edirdi. İnsanlar onu sehirli səslər qutusu adlandırdı. O vaxtlar evinə radio alana qibdə ilə baxardılar. Ay Murad, bir də gəl bala. O radio aç. Görüm, azan vaxtıdır, namazım keçir, boşuna dök. Yaxşı. Uzun və maraqlı bir yol keçən Azərbaycan radiosunun bu il düz 92 yaşı tamam olur. Zaman ötdü, internet əsri gəldi, amma radio həyatımızdan çıxmadı. Usta Ramazan deyir ki, yanına təmirə gətirilən məişət əşyaları içində ara sıra radioda olur. Əsasən, axsaqqallar, yaşlı nəsil radio ilə çox maraqlanırlar. Bir də avtomobil sürücüləri. Çünki onlar hər gün maşındadırlar və radioların birinci köməyini olub çatır. Evlərdə, iş yerlərində radio dinləyənlərin sayı əvvəlki illərlə müqayisədə azalsa da, bir qrup insanlar üçün radio əvəz edilməz doğma insan yaxın dost kimidir. Onlar sürücülərdir. Radio biz sürücülərin ən yaxın dostu, sirdaşıdır. Mən belə bildirmək istəyirəm ki, məsələn, uzun tıxaclarda, uzun məsafələr qət eləyəndə və yaxud da tıxaclarda bizim ən yaxın dostumuz, sirdaşımız radio olur. Bir sözlə ifadə etsək ki, biz sürücülərin, yəni darıxmağa qoymayan yeganə vasitəmiz, yəni zövq aldığımız yeganə vasitə məhz bizim radiomuzdur.